vurur. Məni hər ev görəndə toplaşırsınız dövrəmdə. Beyaz qızam, qar qızam, gözəl, füsünkar qızam. Adım qar qız olsa da, ürəyi bahar qızam. Salam əziz uşaqlar. Yeni il bayramınızı qarşıdan gələn dünya Azərbaycanlarının həmrəyli günü münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Eşitmirəm. Ay, çox sağ olun. Uşaqlar, bu bir ildə şiir, mahnı, tapmaca öyrənmişsiniz? Uşaqlar, siz indi mənə cavab verirsiniz, mən sizi pis eşitirəm. Bəs mənim babam qoca babadır, yaşlı babadır. O gələndə sizi heç eşitməyəcək. Mən deyəndə üçdür, hamımız bəhdən-bəhdən şaxta babanı çağırıb gəlsin. Gəlsin. Elə isə üç, dörd, şaxta. Mənim babam necə işləyəcək sizi? Siz mənə kömək eləmək istəmirsiniz? Şaxta baba gəlsin şəlliyimizə. Elə isə üç, dörd! Bir də uşaqlar, bir də üç, dörd! Gəldim sizi təbrik eləməyə. Bayramınız mübarək olsun, əziz nəvələrim. Sizi qarşıdan gələn dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə təbrik eləyirəm. Çox sağ olun. Qarınız nəvəm? Bəli, Şaxta baba. Mənim gözəl göyçək nəvələrimlə mahnılar, şiirlər, rəqslər elədinmi? Yox, Şaxta baba, sizin gəlişinizi gözləyirdik ki, gözəl bir mahnı oxuyaq, düzdür uşaqlar? Düzdür. Mənə kömək edərsiniz mahnı oxumağa. Elisə bir yerdə oxuyaq. Oxuyaq.
Əyləşək, əyləşək zəhmət olmasa. Ay, çox sağ olun. Ay, sağ olun. Şaxta baba. Ay, zəhmət. Bizim yolkamızın ışıqları yanmır. Doğrudan. Hə. Onda əvvəlcə, baba sizin yolkanıza nəvələrlə bir yerdə tamaş eləsin. Görək onun ışıqları niyə yanmır. Asılsın pərdələr. Sehirli pərdənin arxasında. Uşaqlar alqışlayan yolkamızın sehirli pərdənin arxasında. Alqışlayan. Ay, sağ olun. Ay, sağ olun. Uşaqlar, bir anda bəydən. Ay, sağ olun. Əziz nəvələrim, indi baba sehirli sözləri desin. Təkrar eləyək, yolkanın ışıqlarını yandırır. Deyərsiniz ki, gözəl yolka, can yolka, nurlan, işıqlan yolka. Bir yerdə uşaqlar. Deyək. Deyək. Gözəl yolka, can yolka, nurlan, işıqlan yolka. Alqışlayan uşaqlar yolkamızı. Alqışlayan, alqışlayan. Əziz nəvələrim, qoy sizin də ömrünüz bu yolkanın çıraqları kimi işıqlı, nurlu, parlaq olsun. Çox sağ olun. Hə, çox sağ olun. Şaxta baba, ay. Bizim uşaqlar sizdən hədiyə gözləyirlər. Hə, doğru. Hədiyə gətirmişsiniz uşaqlar? Gətirmişəm, baba qocadır. Biraz huşsuzdur, hə? İndi yadıma düşdü ki, balalarım üçün gözəl bir hədiyə gətirmişəm. Nağıl, tamaşa, yatmış gözəlin nağılı. İndi əziz nəvələrim, hamılıqla sakit duraq və nağıla tamaşa eləyək. Eləyək. Onu bir dənə almışlayaq, uşaqlar. Almışlayaq. Ay, çox sağ olun. Ay, sağ olun. Qədim zamanlarda, uzaq bir diyarda bir kral və bir kraliçə var idi. Onlar xeyli vaxt idi ki, övlad həsrəti ilə yaşayırdılar. Aylar illər keçdi və nəhayət gün gəldi, onların gözəl, göyçək bir qızları oldu. Hə, əziz nəvələrim, qızın adını Avrora qoydular və qərara gəldilər ki, bu münasibətlə sarayda möhtəşəm bir ziyafət təşkil etsinlər.
ziyafətə gələnlər öz şirin arzularını gözəl göysək Avroraya bildirmək üçün növbəyə durmuşlar. Yerli kralın dostu, qonşu saltanat kralı buyursun. Thank you.
iş bu yerə çatdı ki, Kraliçanın rəyi. Əgər bu qarabaşlar baxdığında yardım edəməsəydilər, kim bilir nələr baş verəcək? O yalanan sağlıklar hər gedir! Uşaqlar, elə istəyirlər, onu iddə edin, həşanda çevirin. Nəyə, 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 nəy
vorsest. Et rex meus. Məndədən güclü cadı tilsin, günəş gözündən yerə ensin, ulduzlar şam kimi əriyib sönsün, sarsın aləmi qasırğa tufan, mənim gücümü görsün insan, həddini bilsin qorxaq pəllər. Sandalina, nöbetsiz mene. Bizimle eyle.
Biz muhteşem bir şenliğini dertmeliyiz. Düştü. Düştü. Heybeli bak. Heybeli.
Thank you.
keçmişi səyahətə getdi. Cəsur oğlan keçmişə gedib, dünyanın ən məşhur cadugərinə qalib gəldi, yatmış gözəli oyatdı. Amma bildiyiniz kimi zamanları qovuşdurmaq olmaz. Odur ki, keçmiş keçmişdə qaldı, bugün bugündə. İrəlidə isə gələcək. Gələcək sizindir. Gələcəyə